Və ikinci növü dində həddaşmağın əməli məsələlərdə, yəni ibadətlərdə həddaşmaqdır. Bu da bizdən əvvəlki ümmətlərin mübtəla olduğu bəlalardandır. Və bu ümmətdə də, demək olar, bütün bidət firqələrinin elə bidətə düşmələrinə əsas səbəblərdən birisi də budur. Əməldə, ibadətdə daşmaq Allah zə vacalla nəsranlar barədə görün nə deyir. Wa rahbaniyyatan ibtadauha. Ma ketebna alayhim. Onlar yəni nəsranlar özlərindən rahiblik icad etdilər. Nə etdilər? Özlərindən rahiblik icad etdilər. Ma ketebna alayhim. Biz onlara is bunu əmr etməmişdik. Allah zə vacalla onlara rahibliyi əmr etməmişdi. Rahibliyə yəni bizim dildə desək tərkü dünyalıq Güca Allah bölük ibtada ruha bunu özlərindən icad etdilər. Evlənməmək, tərk-ü dünyalık, məsələn bu gün fikir verirsiniz keşişlər. Onlar evlənmirlər. Və etiqad edirlər ki, bu əməl onları Allah'a yaxınlaşdıran əməllərdəndir. Və bu bizdə sufiy təriqətlərində də var. Və nə üçün evlənməyəsən? Və nə üçün Allah zəvəcəllənin sənə halal etdiyi nəmlərdən özünü məhrum edəsən Allah səvhəllə buyurur ki ey həlləsin əmənü la tuhərimu tayyibəti ma haləlləllahu lakum ey iman edənlər Allahın sizə halal etdiyi pak nemətləri özünüzə haram etməyin Bu ayənin nazil olma səbəbi odur ki səhabələrdən bəziləri evlənməyi tərk etmişdi eyni o nəsranilikdə olan ruhbanlıq kimi rahiblik kimi. Və elə etiqad etmişdilər ki, bu onları Allah'a yaxınlaşdıran aməllərdəndir. Və bəziləri ət yeməyi tərk etmişdilər. Hətta bəziləri subay olanlarından özlərini xidmət etmək istəyirdilər. Evli olanlardan bəziləri yoldaşlarından tam aral durmuşdular. Ve bu ayet nazil olur. Bu ayet nazil olma sebebi budur. Sahabelerin bu emelleri. Hatta içlerinde et yemeyi terk edenler var idi. Ve ayet nazil oldu ki, Ya yuhalladina Ey iman edenler, La tuharrimu tayyibat ma ahallallahu lakum. Allah'ın size halal ettiği o pak şeyleri özünüze haram etmeyin. Ayen devamına bakın. Ve la həddaşlıq. İnəllahu la yuhibbul muətedin. Allah həddaşları sevir. Yəni bu əməl insana Allah'a yaxınlaşdıran əməllərdən deyil. Bu dində həddaşmaqdır, əməldə, ibadətdə. O, necə ki 3 səhabi olur, məşhur hədisdir bilirsiz. Gəlirlər Peyğəmbər sallallahu alayhi və salləmin evinə və onlar Peyğəmbər sallallahu alayhi və sallamın həyat tərzi və ibadəti barədə məlumat almaq istəyirlər. Və Allah rəsulunu evdə görmürlər. Peyğəmbər sallallahu alayhi və sallamın zəvcəsi ilə danışıblar. Və möminlərin anası onlara peyğəmbərlərin həyat tərzi barədə, ibadətləri barədə, namazı, orucu barədə məlumat verir. Və bu üç sahabi də özlərindən istifadə edirlər fikirləşirlər ki, əgər Allah rəsulunu bizim içimizdə ən xeyirlimiz və Allah'a ən yaxın olan belə ibadət edirsə, onda biz necə? Və biri deyir ki, elə orada öz aralarında söhbət edirlər və qərarə gəlirlər. Biri qərar verir ki, mən vəsallam, bu gündən sonra bayaq dediyimiz məsələ yoldaşma yaxınlaşəsi deyil. Bir deyir ki, mən gecələr yatası deyiləm. Halbuki Allah azza və cəla gecəni bizim üzərimizə yorğan çəkib. Dincəlmək vaxtı idi. Və bu bu nemətdən özünü məhrum etmək istəyir. Və üçüncü də deyir ki, mən daimi oruç tutacam. Və peyğəmbər sallallahu alayhi və sallam belə qərarı alıb gedirlər. Peyğəmbər sallallahu alayhi və sallam gəlib bunu eşidəndə adam göndərtdirib onları çağırır. Çünki bu elə bir məqamdır ki, o bəyanı təxirə salmaq olmaz. Zəruriyat halında bu qaydadır. Bəyanı təxirə salmaq icazəli deyil. Və sonra məhəbbət Allah rəsulu onlara izah edir ki, mən yoldaşlarımla yaxınlıq da edirəm. Gecə ibadətinə qalxıram, həmçinin yatıb dincəlirəm. Bəzi günləri oruç tuturam, bəzi günləri oruç tutmuram. Və sonram deyir ki, mən ragiba an sunnati fəleysə minn. Kim mənim sünnətimdən, mənim yolumdan üz çevirsə, o məndən deyil. Bu dində hədd aşmaqdır. Buna görə Abdullah ibn Amr sahabə radiyallahu anhu Cəlid peyğəmbər sallallahu alayhi və sallama deyir ki, istəyir ki, ara vermədən daimi oruç tutsun. Allah rəsul qoymur. Peygamber sallallahu alayhi və sallamın ona icazə verdiyi son hədd nə olur? Davud əleyhissəlamın orucu. Bir gündən bir. Və bir hədisdə buyurur ki, kim dəhr orucu tutsa, yəni ara vermədən, fasiləsiz oruc tutsa, həcə fikir verin. Elə bil ki, oruc tutmayıb. Onun orucu yoxdur. Yəni adam elə zənn edir ki, yəni zahirən belə baxanda, zahirən Sual. Məsələn, bir adam ayda 3 gün oruç tutur. 14-15, 13-14-15. Biri həm bunu tutur, həm də həftənin 1-4-cü gün oruçlarını da əlavə edir. Hansı daha xeyirlidir? Əli, Təbii ki, artığı əksindən xeyirlidir. Aydındır. İndi bir başqa adam da Davud əleyhissəlamın orucunu tutur. Yəni bir gündən bir. Hansı daha xeyirlidir? Aydın. İndi bir adam da heç ara vermədən hər gün tutur. Zahirən bu daha xeyirli olmalıdı. Amma şəriət sənə deyir ki, o elə bil ki oruz tutur. Yəni <laughs> yani adam hər gün oruz tutur, təsəvvür et. Məsələn, 20 yaşında başladı, 60 yaşına sal 40 il oruz tutur. Mələk əməl dəftərində heçnə yazmır. Bunu təsəvvür edə bilirsən? Hədisdə gəlib. Dəhər orucu tutan, fasilə vermədən orus tutan orucu yoxdur, orusu tutmur qudində hədd daşmaqdır. Və Peyğəmbər sallallahu alayhi və salləmin ona icazə verdiyi son hədd bu olur. Davud əleyhissəlamın orucu bir gündən bir. Və bir gün Allah rəsulullah sallallahu alayhi və sallam məsciddə gəlir və məsciddə iki dirək arasında e, kəndir görür, ip. Soruşur ki, bu nədir? deyirlər ki, Zeynəb radiyallahu anha möminlərin anası bağlıyıb. Gecə ibadətinə qalxır, corlanda ayaq üstündə durmağa, tab gətirməyəndə çünki qiyamı uzadırdılar. İndiki kimi bu bəzi müsəlmanların qıldığı kimi qılmırdılar. Qiyamı çox uzadırdılar. Bəzən olurdu ki, qiyamda bəqərəni xətm edirdilər. Ona əlavə edirdilər Nisani, Əli İmranı, olurdu bu. Və deyirlər ki, bu Zeynəbin əməlidir. O idi bunu. Ayaq üstə namaz qılır, yorlanda ipdən tutunur. Onunla özünü saxlayır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm əmr edir ki, onu atsınlar. Və qadağan edir. Deyir ki, gücü çat안 ayaq üstə qılsın, yorlanda otursun. Allah Resulullahə sallallahu alayhi və sallam. Bu misallara fikir verirsiniz? Ehtiqadla əlaqəsi var bunların? Yox. Hamısı əməllə əlaqəli olan məsələlərdir. Kə bir peyğəmbər sallallahu alayhi və sallam bu cür ibadətdə, əməldə həddaşmağı qadağa edib. Məsələn bu gün Həcdə görürük. Şeytana daş atmada. Adam var, az qala, yəni əlacı olsa, yanında olsa kubika atar tərpic adan kim? çarxını götürüb tutulyan kim? Bu dində daşmaqdır. Allah rəsulullah sallallahu əleyhi və səlləm İbn Abbas deyir ki, mənim üçün daşıyıx. O şeytanı daşlamaq üçün həc vaxtı və İbn Abbas yığır nöqtədən bir az böyük. Yəni öz qaydasında. İbn Abbas deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm-in ovcuna goyanda o daşları dedi ki bax belə. Toplayanda daşları bax belə toplayın. O dərsin əvvəlində qeyd etdiyim hədis ki var idi. İyyakun wal-ğulu va fi'd-din. Dində həddi aşmayın. Fa inna ma ahlaka man kana qablakum al-ğulu fi'd-din. Çünki sizdən əvvəlkiləri də həlak edən məs dində həddi aşmaları oldu. Bunu burada diye. İbn Abbas deyəndə ki, bax belə. O şeytanı daşlamaq üçün daşları bax bucır topluyum. Və sonra bun deyir. Çətini bizdə daşmayın. Sən şeytanı daşlayırsan, şeytanı şeytanı daşlamada şəriət sənə deyir ki, həddi aşma. və cəlnakum ümmeten vəsata. Bu isə vasat, orta xeyirli bir ümmət etdi. Və beləcə bunu misal olaraq əməli bütün bidətləri çəkmək olar. Bu gördüyünüz, bildiyiniz bu əməldə olan ibadətlərdə olan birətlər var, ha. Bunların hamısı dində həddi aşmaq hüqumündədir. Yəni məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm Allahu zə vəcəllə bizi mükəlləf etməyib. Kubis peyğəmbərin doğum günü qeyd eləyək. Rəğayıb gecəsi, Mərac gecəsi. Cürbə-cür hədislər uydurublar. Kim məsələn Rəcəb ayının ilk cüməsini, cümə gecəsini ibadətlə keçirsə, gündüzünü oruç tutsa. Və məsələn cənazələ əlaqəli bədətlərə baxın. Cənazə ilə əlaqəli görürsünüz, nə qədər bədətlər var də 3-ündən, 7-sindən, 40-ından, hə, ilindən. Bu hamısı yükdü görə yox. Amma Allahın dini asandır. İnsan çox vaxt bu asanlıqla qəna olmaq istəmir. Yəni bütün bidətlər əməldə, ibadətdə həddaşmaq hükmündədir. Demək olar. Çünki o bidətlərə baxın, bidət əməllərə. O bidət əməllərdə adətən əksilmə olmur artırma var. Yəni sanki Allah azza və cəllənin dini ilə Allahın hökmləri ilə qanı olmuyublar. Məsələn de desən ki, cənazədə şəriətin sənə əmr etdiyi qusuldu, kəfəndir, cənazə namazıdır və cənazəni basdırmaqdır. Sənə bilsən nə deyirlər? Deyirlər elə bu. Yəni başqa nə olmalıdı? İnsan istəyir ki, öz özünü yükləsin. Və hətta təsəvvür edin, şəriət qadağan edir qardaşlar. Hətta sual vermədi, hətta aşmağı. Sual vermək dinləndiyə yox. İbadət deyə yox. İbadətdir. Əgər insan bununla xeyri qəsd edirsə, Allahın hökmlərini öyrənməyi qəsd edirsə, ibadətdir. Allah zəvəccəllərin əmridir. Allah zəvəccəllə bu uru ki, fasəlu əhlə zikrin in kuntum la lə ta'lamun. Bilmədiklərinizi zikr əhlindən soruşub öyrənin. Neyniyi? Fəsalu soruşun əmirdi. Əmirdisə nə ifadə edir? Vaciblik. Deməli bu vacibdir. Başqa qayda var ki, fasal bihi xabira. Biləndən soruşur. Fəsa əmr edir ya yox. Deməli sual vermək şəriətin, yəni sual verib şəriəh hökmlərini öyrənmək vacibdir. Və ibadətdir. Və bunda belə şəriət hədd aşmağı qadağandır. Ərəm bər sallallahu alayhi və sallam buyurur ki Allah azza və cəlla sizə bəzi şeyləri əmr edib, onları yerinə yetirin. Sizə bəzi həddlər qoyub, və həddə razı mıyom. Və bəzi şeyləri isə qadağan edib, o qadağaları pozmuyom. Yani din aydındır da. Və sonra buyurur ki Allah azza və cəlla bəzi şeylər var da sub Bəzi şeylər var da sub. Lakin unutqanlığından yox, sizə olan rəhmətindən o şeylər barədə sual verməyin. Buxari və Müslim rivayəti ilə digər hədisdə Allah rəsulullah sallallahu əleyhi və səlləm buyurur ki, insanların ən zalımı Məsləmənlərin zalım, zalım adlandırılır. Çünki adam özünə zülm edir, həmçinin cəməata. O kəsti ki, yersiz sual verir lə onun yersiz o sualına, araşdırmasına və sair. Buna görə zahirən halal olan bir şey səni haram olur. Ona görə peyğəmbər sallallahu alayhi və sallam səhabələrə deyərdi ki, sizi sərbəst buraxdığım şeylərdə siz də məni sərbəst buraxın. O şeylərdə ki, mən sizi sərbəst buraxmışam, o şeylərdə məni sərbəst buraxın. Çünki sizdən əvvəlki ümmətləri həlak edən şey peyğəmbərlərinə yerli yersiz çox sual vermələri oldu. Sahabələr çəkinirdilər. Ona görə bir bədəvi qıraqdan gəlib peyğəmbər sallallahu alayhi və sallama onların fikirlərində, ürəklərində olan bir şeyi soruşanda sevinirdilər. Aydındır? Allah rəsulullah sallallahu alayhi və sallam buyurur ki Allah Azzavəcəllanın sevmədiyi müsəlmandan sevmədiyi 3 şey var. İdaətul mal, malı zay etməsi, qıla və qal, dedikodu və bir də kasratus sual, çox sual vermək. Çox sual vermək hansı qəbildən dini öyrənmək yox, aydındır. Hətta bunda belə həddi aşmağı şəriət qadağan edir və bizdən əvvəlkiləri həlak edən səbəblərdəndir. Musa ilə Salamın qövmü ilə olan qəssəsini xatırlayın. O buzov qəssəsi. Allah zəvəcəllə onlara əmr edir ki, bir inək kəsin. Onlara əmr olunan nə idi? İnək kəsmək. Və salam. Əmr bu idi. Olduğu kimi yerinə yetirsəydilər burada çətinlik var idi? Yox. Onlar nə etdilər? Əməl elədilər, yoxsa xırdacılığa getdilər? Xırdacılığa getdilər başladılar elə şeylər soruşmağa ki, heç adiyəti yox idi. Allah azza və cəllə onlardan bunu tələb etməmişdi və onlar bununla mükəlləf değildilər əslən. Başladılar elə şeylər soruşmağa ki, o heyvanın vəsfi, o heyvanın yaşı, o heyvanın rəngi və onlar hər soruşduqca onlar üçün asanlaşdı yoxsa çətinləşdi? Fikir verin. Zahirən belə baxanda şeytan insana necə gəlir? Şeytan insana belə gəlir ki, Sən belə şeylərdə soruşanda, zahirən soruşanda daha çox açılmalı deyil? Daha çox asanlaşmalı deyil zahirən. Amma həqiqət də elə deyil. Əksinə onlar hər dəfə soruşduqca Allah azza və cəllə onlar üçün çətinləşdirirdi. Və ayədə buyurur ki: "Az qalmışdı ki, az qala kəsə bilməyəcəklər." Yəni o həmin vəsfdə, yaşda, həmin rəngdə heyvanını tapa bilməyəcəklər. Məsləhətpəy. Cənazədən çıxanda görəsən bəzi qardaşlar soruşur ki, şey, cənazə o hansı ki qılındı? Namaz qılan idi ya, yox? Yəni su sual verirəm. Sən və mən bununla mükəlləfik? Yox. Bu sualı niyə verirsən? Bu təkcə məsələdə deyil. Məscidə gətirilib və salam. Sən cənazəni qılursan. Yəni belə təsəvvür edin ki, qardaşlar. Belə təsəvvür edək ki, cənazəsini kimliyini tanımadığın və cənazəsini qıldığın adam Allah qatında kafirmiş. Belə fərzliyidir. Məscidə gətiriblər. Soruşmayacasən, qılırsan. Belə fərzliyə iksə Allah qatında, yəni qiyamət günü bu adam Allahın hüzuruna müsalman kimi çıxmayacaq. Belə fərsləyək. Sən də bunu bilmədin qıldı. Sənin bu duaoğun, o cənazə üçün elədiyin duaoğun ki, Allahım onu bağışla, ona rəhm ilə, hə? O dualarının, o cəmatın onun üçün etdiyi o duaların ona faydası var ya yoxdur? Faydası yoxdur. Əgər belədirsə vəsiyət. Yaxşı? Bunun sənə ziyanı var? Ziyanı da yoxdur. Amma müsəlman olan birinin cənazəsini bu bəhanə ilə kimsə tərk etsə və qiyamət günü müsəlman kimi Allahın huzuruna çıxsa, o yerdə yaşayan hamı cavabdehdir. Çünki fərz olan bir şeyi tərk ediblər. Hələ biz müsəlmandan danışırıq, hansı ki məscidə gətirilib. Təsəvvür edin, munafiqlər barədə ayə nazil olur ki, və xitab da peyğəmbərədir. Ey peyğəmbər, sən onlar üçün, munafiqlər üçün Bağışlanma diləsən də, diləməsən də. Wa inta stəğfir lähum 70 mərrah. Hətta onlar üçün Allahdan 70 dəfə bağışlanma diləsən belə, lən yağfirullah lähum. Allah ona bağışlayan deyil. Bu ayənin hansı ola bilərsiz Peyğəmbər sallallahu əleyhi və səlləm nə dedi? Dedi ki, mən 71 dəfə bağışlanma diləyəcəm. işlədirsən. Aya nazil olub ki, bağışlanma diləsən də diləməsən də faydası yoxdur. Buna baxmayaraq Peyğəmbər sallallahu alayhi ve sallam belə deyir. Və sonra amələr nəsil olur ki, hətta münafikliyi bəlli olan kəsin cənazəsini qılmamaq, hə? Qəbri üzərində durmamaq və sair. Və bu da ikinci növ dində həddi aşmağın elə bir formasıdır. O da nədir? Əməldə ibadətlərdə hədd daşmaq. Peyğəmbər sallallahu əleyhi və səlləm gör nə deyir? Müslüman qardaşın süfrəsində oturdun. İmam Əhmədin Müsnədində gələn hədisdir. Onun yediyindən ye və içdiyindən iç. Bu barədə ondan heç də soruşma. Yəni ki Buxarda hədisdə gəlir. Sahabələrdən bir qismi və sahabelər Allah Resulü (s.a.v.)-dan soruşurlar, deyirlər ki: "Ey Allahın Resulu, Mədinənin kənarından onlar da Yahudilər idi, kitabəhlilər. Bizə əhdələr gəlir. Və onlar daima bunu alanlar idilər. Mədinə bazarında da satılırdı. Və biz bilmirik ki, Allahın adı zikr olunub ya yox. Yəni onlar bunu kəsəndə "Bismillah" deyiblər ya yox? Peygamber sallallahu alayhi ve sallam çünki daima alma məhsul idi. Daima Mədinə bazarına gələ məhsul idi. 2 nəfər, 3 nəfər göndərib dəyəqləşdirə bilərdi ya yox? Elədi ya yox? Eləmədi. Nə Nədidi? Dedi Bismillah deyib yeyin. Fikir verirsiniz Allah Rəsulunu sallallahu alayhi ve sallam necə qapını bağlayıb? Necə qapını bağlayıb? Niyə? Çünki o özü deyib baxır sizdən əvvəlkiləri də həlak edən dində xırdacıcılıq etmələri, dində hətta aşmaları oldu. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm deyərdi ki, "Hələkal mutanaddiun. Hələkal mutanaddiun, hələkal mutanaddiun." Həlak oldu dində xırdacıcılıq edən, həlak oldu dində xırdacıcılıq edən, həlak oldu dində xırdacıcılıq edən. Bu Allah zəvəcə nə rəhmətidir. Ona görə bayaqlar zikr etdiyim hədisdə fikir verdis hədisdə. Allah zəvəcələ bəz şeyləri qadağan edib, bəz şeylərə əmr edib, bəz şeyləri bəz şeylərdə sub. Unutqanlığından yox, hissə olan rəhmətindən. Nəzər ki Ömər ibn Xattab radiyallahu anhu, qale Peyğəmbər sallallahu alayhi və sallamdan soruşanda ki: "Ey Allahın Resulu, biz səfərə çıxırıq və tam əminlikdəyik. Yəni heç bir qorxu yoxdur." Niyə namazları qısaltaq? Niyə tam qılmayaq? Çünki namazda səfərdə namazları qısaltmaq ən birinci necə başlamışdı? Yəni bu namazları qısaltmaq bütün səfərə aidd idi? Yox. Yəni bu cihadla başladı. İlk dəfə səfərdə namazı qısaltmaq şəriətin bu hökümü belə başladı. Müslümanlar çıxdılar, səfərə döyüş üçün. Və orada bir qorxu var idi. Yəni əminamanlıqda değildilər. Əminamanlıqda olmadıqlarına görə Allah Azzavəcəllə onlara icazə vermişdi ki, namazı tam yox, heçsinlər, qısaldıb qılsınlar. Və sonra bu qorxu aradan getdi. Və Ömər ibn Xattab da bunu deyir, bunu soruşur. Deyir ki, ey Allahın Resulu, indi biz səfərlərə çıxırıq. Heç bir qorxu yoxdur. Əmin amanlıqdayıq. Nə üçün namazları tam qılmıyaq? Nə üçün qısaldaq? Allah Resulü (s.ə.s) deyir ki, "Ya Ömər, bu Allahın sənə olan sədaqətəsidir. Allahın sədaqətini qəbul edim." Bu Allahın sədaqətəsidir. Bu Allahın bizə olan rəhmətidir, qardaşlar. Və belə şərqiyyətdə nə qədər məsəllər var. Belə əməldə, ibadətdə Allahın rəhmətindəndir ki, Şəriət o məsələlərdə dəqiqliyi bizdən tələb eləmir. Dəqiqliyi bizdən tələb eləmir. Oca da məsələlər yox, demə olar bütün məsələlər belədir. Siz bilirsiz? Bu etdiyimiz ibadətlər ki var, əməllər ki var, onların çoxusu yəqinlik üzərində qurulmuyor. Nə üzərində qurulur? Qalabətuz-zann üzərində. Təxmin böy ehtimal üzərində qurulub. Məsələn bu gün namaz qılanda sənə vacibdir ki, üzvü qibləyə çevirəsən. Çevirdin üzvü, təşbir gətirdin, girdin namaza. Sən sual verirəm. Əmin sən, yəni yəqin sən, yəni dəqiq bilirsən, durduğun istiqamət başa-baş məsdul harama doğru gedir, çıxır? Kim deyə bilər? Aha, onda necə qılır? Niyə qılırsan? Necə qılırsan onu? Nəyin üzərində edirsən onu? Yəqin olmadığın, yəni ibadətdən gəlirsə söhbət, əməldən. Sən deyirsən ki, bu gələbatı vandır. Və ondan qabaq gedib dəstəmaz almışsan. Və ya qusulun pozulub qusul almışsan. Şəriət sən nəyi əmr edir? Ki azca miqdar da olsa bədəndə quru yer qalmalı deyil. Dəstəmaz alıb çıxmırsan, qusul alıb çıxmırsan, sual verirəm bədənində quruyer qalıb. Cavab nədir? Deyirsən, yox. Quruyer qalmır. Aydındır. Sən desən ki, quruyer qalıb, bunu belə desən, gedib tezliklə qusul və ya dəstəmaz almalısan. Nə deyirsən? Deyirsən ki, quruyer qalmır. İndi mən sualı yeniləyirəm. Əminsən? Cavab nədir? Yəni əminsən, nə demək idi? Yəni deyirəm ki, denən ki, vallahi billahi bədənimdə quruyer qalmır. Kimandısa bilər. Heç kəs. Ən azından ehtiyat babından. Düzdür, ki, yəqin deyilsə? vəs nədir? Niyə baş o qüsul o dəstəmaz üzərindən namazda durursan? Qələbatul zan və digər məsələlər. Fikir verirsiniz, şəriət bu məsələlərdə o dəqiqliyi səndən tələb edir? Etmir. Və salam. Ona görə əməldə ibadətlərdə baxın. O vəsfəslik qardaşlar ki var ibadət ehli, o vəsfəslənin yaranma səbəbi, o mayəsi nədir? Və bu problemdir. Hə, bu problem. Həmin əməldə ibadətdə həddi aşmaq Allah azza ve celle'nin bu sadakəsini qəbul etməməyidir və bu tək məsələlərə aid deyil. Bütün məsələlər belədir. Bağağa dediyim cənazə məsələsi. Adam soruşur ki, o məscidə gətiriblər. Namaz da qılınıb, hamı durub namaza hazırlaşır. Adam soruşur ki, bu namaz qılandı ya yox? Müslmandı ya yox? Və bu kimi şeylər. Peyğəmbər sallallahu alayhi ve sellem buyur ki, inna'd-dīna yusr. Din asandır. Kim onu çətinləşdirmək istəsə, din ona qalib gələcək. Belə orada da batıb qalacaqsan. Lətəhlu <laughs> fi dinikum. Dini bizə başmayın. Varaxallahu fikum və sallallahu ala Muhammad və ala alihi və sahbihi və sallam.